Bir nəfər var idi, yaşlı bir kişi idi, qalxdı ayağa, icazə istədi Peyğəmbər səlavatıllahdan. Dedi, ey Allahın Peyğəmbəri, mənə icazə ver, mən də danışım, mən də öz sözümü deyim. Bu qalxdı, Hüseymə adlı bir yaşlı kişi idi. Dedi, mənim oğlum Bədir müharibəsində şəhid olub. Peyğəmbərin səhabəsi idi, xalis səhabələrindən. Özdə bilirsiniz necə deyir şəhid oldu. Deyir, mən oğlumla, mən dedim, mən gedim müharibəyə, sən evdə qal, ailənin qazancını təmin elə. Oğlum dedi, yox atacan, mən gedəcəm müharibəyə, sən qal. Deyir, mən dedim, sənin həyatın qarşıdadır. Sən cavansan, gəncsən. Bundan sonra Allah yolunda nə qədər xidmətlər eləyə bilərsən. Deyir, o dedi, yox atacan, mən qala-qala sən getmə. Deyir, mən dedim ki, mənim son şansımdır. Son şansımdır. Mən sonuncu dəfə artıq qocalmışam. Əlim əldən üzülüb. Mənim əlimdən heç nə gəlmir. Mən gedim müharibəyə şəhid olum, bu şəhadət şərbətin için. Deyir, mən belə dedim, o belə dedi, axırda püşk atdıq biz. Hansımız müharibəyə gedəcək, döyüşə gedəcək. Deyir, püşk atdıq, mənim oğlumun adı çıxdı o püşkdə. Və mənim oğlum getdi müharibədə şəhid oldu. Və mən istəyirəm və Allah yolunda mən ilk şəhid olanlardan olum. Bu müharibədə gedim, şəhid olum və Allahdan istəmişəm ki, evimə sağ-salamat qayıtmayım. Şəhidlik məktəbinin mahiyyətini dərk edən bir qoca kişi idi, Hüseymə adlı bir şəxs.